Qurban bəydən fərqli olaraq mən bu hakimiyyətdən bir dənə də olsun çöp almamışam. O hansı çöpləri aldığını bilmək istəyirsə, mən növbəti çıxışımda bunları sadalaya bilərəm. Hakimiyyət haqqında müxtəlif ifadələr işlədən Qurban bəy ailəsi toxunulmaz halda Azərbaycanda yaşayır. Necə olur ki, başqa xaricdə yaşayıb televizor saxlayan adamların ailələri polislərə aparılır. Qurban bəyin ailələrindən ailəsi toxunulmur. Qafqaz info saytında yayılır. Harda hər yerdə yayılır da, yayılırlar bunu. Hökumət yayır, kim yayır bilmirəm. Amma məsələ budur ki, daş çarxanasında göstərilən ünvan bu bizim qonşuluğumuzdadır, bizim ofisimizdə oradadır. Orada sadəcə olaraq adamın soy adı Məmmədov olduğuna görə, ata adı da Qurban olduğuna görə yazıblar. Deməli belə çıxır ki, yanlış olar. Yanlış yoxsa birbaşa yanlışdır. Bax həmin yer Sərdar Əlibəylinin bacısının evidir. Kim Məmmədov Qurban harda varsa, bütün o zat Əhmədləri yığan kimi filan bir yerə götürür. Oğul. Aralar çırlar ustalar. Sen aralar çırlar.